Müasir olduğumuz bu dövrdə də böyük dövlətlərin, türklərin aborigen olduğu ərazilərə olan xüsusi maraqları diqqəti cəlb edir. Avropanın, Qərbin, Yunanistanın, Ermənistanın separatçı qüvvələri, Kürdistan xulyasında yaşayanlar, qədim türklərin əbədi və əzəli tarixi vətənini olan tarixi arzu və niyyətlərini indi də gizlədə bilmirlər. Belə bəlli tarixi dönəmlərin birində Osmanlı İmperiyası böyük, qüdrətli dövlətlərin apardığı növbəti siyasi oyunların mərkəzində dayandı. Almaniyanın təzyiqi ilə 1914-cü ilin noyabrında Türkiyə mərkəzi dövlətləri tərəfindən müharibəyə qoşuldu və bundan sonra Antanta dövlətləri öz aralarında Osmanlı İmperiyasının ərazilərini bölüşdürmək planını həyata keçirməyə başladılar. 1919-cu il mayın 15-də konfransın qəbul etdiyi qərara əsasən Yunan qoşunları da Türkiyə ərazisinə daxil olaraq İzmiri işğal elədi. Böyük Yunanistan yaratmaq istəyirdi dünya. İngilislər də Türkiyənin bu məğlubiyyətindən sonra Anadolu'nun Yunanistan tərəfdən qalan Türk İmperatorluğunun torpaqlarının isə Antanta tərəfindən bölüşəcəyini düşünürdü. Və bu zaman İstanbulun hakim dairələrinin dəstəkləmədiyi Mustafa Kemal'ın o, həmin zaman 3 ordunun inspektoru idi və Şərqi Anadolu'ya göndərilməsi əslində Türk xalqı üçün şans idi. Mustafa Kemal Sivas'da, Erzurum'da korpusları yoxlamaqla bərabər yerli əhalinin acınacaqlı vəziyyətinin də şahidi oldu və bundan dəhşətə gələn Mustafa Paşa məmləkətin xəlifə və sultanlığının bu problemlərin öhdəsindən gələ bilməyəcəyinə də artıq dərk eləmişdi. Təbii ki, yeni Türk dövlətinin yaranması labirlüyündən mübarizənin başlanması mütləqliyini və bu mübarizəyə də özünün rəhbərlik edəcəyini bəyan elədi Mustafa Paşa. Mustafa Kemal 1919-cu il iyunun 21-də Amasiyada olan zaman vətəninin ərazi itirmək və Türk istiqlalının təhlükəsi haqqında şübhələrini geniş şəkildə açıqladı. O, Osmanlı hökumətindən fərqli olaraq bütün təsirlərdən uzaq, milli heyətin yaradılmasının, yalnız millətinin özü tərəfindən xilasının mümkünlüyünü və Sivasda tezliklə bir kongresin keçirilmə zəruriliyi haqqında fikirlərini israrla vurğuladı. Böyük Türkiyənin Sivas adlı şəhərində burada bir millətin qurtuluşunu hazırlayan qərarlar verildi, dedi Mustafa Paşa. Türkiyəni, Böyük Türk İmperiyasının sərhədlərini saxlaya biləcək ən böyük və ən müdrik addım attı. Paytaxta deyil, Anadolu'da, məmləkətin coğrafi mərkəzində, Türkiyənin ən saf və ən sıx yaşadığı yerdən böhranı qaldırmaq, əyağa dura bilməsi üçün arxasındakı milləti oyatmaq işini gördü Mustafa Paşa. Yabancıların Türkiyəni parçalamaq cəhdləri reallığa çevriləndə də, ölkə daxilindəki düşüncə ayrılığından çaşqınlıq ayaq tutub yeriyəndə də, məmləkətin bütün bölgələrində böyük dövlətlərin hiyləgər nümayəndələri pusqu qurarkən, bütün maraqlara rəğmən Atatürk, Türk dövləti qurmaq, özündən sonraki Türk nəslini ötürmək üçün çox şeylərdən keçdi. Parçalanmış məmləkəti birləşdirmək üçün əsl türklərə ehtiyac duydu. Ən doğrusuna, milli inama söykəndi böyük Atatürk. Türkiyə türklərinin əcdadları olan Anadolu türkləri ilə dövlət və millət milli kimliyin fərqində olacaq qurtuluş qərarı verdi. Atatürk həlledici döyüşlərə başlamaq üçün dayaq nöqtəsi kimi Sivası, Anadolunu seçdi. Siyasi intriqalara, müxtəlif millətlərə bulaşmamış bu məkan türk millətinin qurtuluş nöqtəsi oldu. Türk döyüşçüsü və vətəndaşı düşməni nə qədər geriyə otura bilərdisə, Mustafa Paşa onları ondan da artığına məcbur eləyə bildi. Dünya Türkiyəni bölüşdürmək, böyük Türkiyəni vassallıq altına salmağa səy eləyəndə, Mustafa Kemal Atatürk öndə olmaqla türk xalqı bir nəfər kimi ayağa durub milli azadlıq savaşına qalxdı. Zaman-zaman Osmanlı İmperiyası şərq və qərb qovşağında öz qaydalarını diktə eləyərək yaşadı. Amma 20-ci əsrin əvvəllərində dünyada türk qılıncına ram olan düzəni dəyişəcək olaylar da reallığa çevrildi. Bu reallığı dərk edən Osmanlı Türkiyəsi də yeni sərhədlər cızaraq koalisiyalarda özünə yer axtardı və bu yeri Antantaya qarşı yaradılan dörtlər ittifaqında tapdı. Birinci Dünya Müharibəsi Türkiyənin daxil olduğu koalisiya dövlətləri üçün dağıdıcı bir reallıq idi və bu zərbələr həm hakimiyyətləri, həm də bütövlükdə dövlətləri laxladırdı.
Osmanlı Türkiyəsi də ağır durumda idi və qəribə olsa da yüzilliklərlə dörd bir tərəfi qorxu altında saxlayan Türk imperiyasının xələfləri vassal ola biləcək bir aqibətdə idilər və 20-ci əsrin əvvəllərində Osmanlı Türkiyəsi üçün seçim yox idi, yolsa bir idi. Dövləti qurban verməklə hakimiyyəti saxlamaq. Çoxları bu həqiqəti qəbul etməkdəyikən, Türk millətinin yeni bir siyasi doğuşu baş verdi. Aydın məsələdir ki, həmin dövrdə də diplomat və siyasi uzaqgörənlikdən daha önəmlisi döyüşkən olmaq idi. O da bir bəlli həqiqətdir ki, Allah bu potensialı Türk millətindən əsirgəməyib. Sadəcə, həmin məqamda, həmin zamanda bu millətə də ardınca onu apara biləcək bir liderinə ehtiyacı var idi. Bu ehtiyacı ödəyəcək insan böyük Atatürk oldu. Türk millətini həmin dövrdə ardınca aparacaq liderin ordu içərisindən çıxması zamanın tələbi idi. Mustafa Kemal Paşa məmləkətinin zor günündə onu hərbi qanunlarla yetərincə sərt, qəti və amansız qanunlarla idarə etdi. Çox yaxın keçmişdə Ata Əliyev deyirdi. Mustafa Kemal Atatürkün ən böyük xidmətlərindən biri də odur ki, o Türkiyədə güclü ordu yaratmışdır. Türkiyə ordusu çox güclü ordudur və bunu Mustafa Kemal Atatürk yaratmışdır. Atatürk'ü insan kimi xarakterizi eləməli olsaq, iki sözlə, dəmir iradəli və səmimi sözləri ilə də kifayətlənmək olar. Hamıya məğlubiyyət bağıran anda ona geri çəkilmək barədə düşünməmək əmrini də onun qüruru və iradəsi verdi. Səmimiyyətinə gəlincə, o həmişə düşündüyünü deyir və buna əməl eləyirdi. Atatürk'ü biz əgər paşa kimi anlamağa çalışsaq, sərkərdə üçün ən ali nəticə, bir çağrışı ilə yüz minlərin ölümə gedə bilməsidir. Bu sərkərdəyə inamdır. İnam zamanla qazanılmalı olduğu halda, Mustafa Kemal Paşa qısa zamanda çağrışı ilə ölümə gediləcək bir sərkərdə zirvəsinə belə yüksəldi. Mustafa Kemal Paşanın lider olmaq iddiası üçün onun ortaya qoyulacaq müddaları da var idi. O, bir savaş lideri kimi ortaya çıxdı və sonda millət liderinə çevrildi. Türk millətinin liderinə çevriləndən sonra da o, atdığı addımlarında heç bir zaman tərəddüd eləmədi. Atatürk öz qarşısına qoyduğu yolda verə biləcəyi qurbanları önünə almamış deyildi. Öncədən itirib qazanacağını da müqayisə edirdi. Məqsəd güclü və böyüklüydü. Nəticə dövləti saxlamaq naminə idi. Qurbanlar verilməsi mütləq idi. İtirdiklərinin nələr bahasına olduğunu bildiyindən o buna hazır idi. Onun məqsədi əsrlərlə yaşayacaq dövlət qurmaq idi. Böyük Atatürk bir strateq kimi bilirdi ki, böyük ideyaların reallaşması üçün dövlət mütləqdir. Müstəqil, güclü dövlət, vassal dövlətlə işıqlı arzuların reallaşmasının mümkünsüzlüyünü o bəlkə hamıdan daha yaxşı bilirdi. Bəzən elə görünür ki, o millətçiliyi dövlət naminə qurban verdi. Amma onun böyük savaşda atdığı bir çox addımlar bu ehtimal və fərziyyəni alt üst edir. Bircə Zeytun əməliyyatı yetər ki, Atatürk üçün milli kimliyin nə olduğu dərk edilsin. Bu əməliyyatdan əvvəl verilmiş göstəriş indi də Türk ordusunun özəyini təşkil edir. Atatürkün o zaman verdiyi əmir ordunun qeyri-Türk, qan qarışıq olan zabitlərdən təmizlənməsi idi və bu hələ də qüvvədədir. Bütün Türk xalqlarının örnək etməsi, müzakirəsiz əməl etməsi gərəkliyi danılmazdı. Bu, ibrətamiz bir addım idi və bugün də bu addım mütləq şəkildə müzakirəsiz əməl edilməlidir. Bugün Türk dövlətinin əsas sütunu olan ordunun bünövrəsi də bax elə bu əmrlə quruldu. Məhz bu əmr bugün dünyanın ən güclü və ən nümunəvi ordusu olması ilə nəticələnib. Onun dövlətçiliyi həmişə millətçiliyi üstələyib. Bu, millətçilik bir mənalı qəbul olunmasa da, strateji baxımdan Atatürk dövlətçiliyi klassik turançı millətçilikdən daha önəmli idi və bunu zamanda sübut elədi. Bu yolda verilən qurbanlar çox idi, həddindən artıq idi, kifayət qədər böyük idi. Yüz minlərlə Türk döyüşçüsünün, böyük imperiyanın hüdudsuz ərazilərinin qismini, hətta qan qarışığı olan digər Türklərin ərazisində belə gözü yumulu baxmaqdan çəkinmədi Atatürk. Bir mənalı qarşılamayacağımız müxtəlif məqamlar isə əslində o dövrün diktəsi idi. Atatürk nə qədər böyük olsa da onun cızdığı çərçivə Türkiyə sərhədləri daxilində idi.
Və məhz Türkiyə dövlətinin qorunması naminə həmin dövrdə Azərbaycana da kənardan baxılması başa düşüləndir. Bu məqamda Atatürk Türkiyə dövlətlərinin və Türkiyə dövlətinin qurulması naminə çox şeyi qurban verə bilmək qüdrətində və iradəsinə malik idi. Atatürk böyük Atatürk idi. O, bütün Türk dövlətlərinin mərkəzi olacaq Türkiyənin dövlətini qurmaqda çox israrlı idi. Atatürk hərbçi idi. Hərbi qanunlarla idarə mütləq idi. Xilas olmaq üçün bədənin yaralı hissəsini də kəsməli idi. Hakimiyyəti deyil, torpaqları, xalqı qurban verməyin qarşısını almaq üçün meydana atıldı Atatürk və bütün dünya ilə istənilən diyaloq və monoloqdan çəkinmədi. Sözün həqiqi mənasında Türkiyə Cumhuriyyətinin vətəndaşı idi Atatürk. O, vətən üçün hər şeydən keçilməyin mütləqliyini anladığı kimi, bütün məmləkət vətəndaşı olmaq istəyənlərə də bunu öyrətdi və sübut elədi. Bugün Türkiyə dövlətinin Avropada tam hüquqlu dövlət olması Atatürkün başladığı yolun məntiqi davamıdır. Zamanında ifrat kosmopolit düşüncə adamı kimi qarşılanan Atatürk əslində süni təkamül yolunu tutdu. Bu yol onunla nəticələndi ki, bugün Türkiyənin mərkəzi Avropanı, ucqarları isə Asiyanı xatırladır. Təbəqələşmə, fərqlənmə, ayrılma bu Atatürkün qurduğu böyük dövlət də onun Axilles tabanıdır. Heydər Əliyev həmişə qeyd eləyirdi. Dağılmış Osmanlı İmperatorluğunun yerində məhz Mustafa Kemal'ın Atatürk'ün müdürlüyü ilə Türkiyə Cumhuriyyəti yarandı. Mustafa Kemal Atatürk deyirdi, öz dövlətlərini qoruyan və onun arxasında duran xalqa qalib gəlmək olmaz. Son günlərində isə mənim bax bu cılız vücudum bir gün gələr əlbət ki torpaq olacaqdı, fəqət Türkiyə Cumhuriyyəti əbədi qalacaq dedi. Dedi, getdi. Cumhuriyyət isə qaldı və əbədi də qalacaq.